Vaxtınız xeyir, Realın Avropa Bürosu xəbər verir. Niderlandda bugün 2021-ci ilin ilk dərs günü idi. Çünki ibtidai sinif şagirdləri 8 həftəlik fasilədən sonra bugün ilk olaraq məktəbə getdilər. İbtidai sinif şagirdləri üçün təhsil başladı bugün. Ancaq daha yüksək yaş qrupunda olan uşaqlar onlayn təhsilə davam edəcəklər, çünki ölkə ərazisində sərtləşdirilmiş karantin qaydaları hələ də davam edir. Dünən axşam hökumətin yaydığı növbəti məlumatda bildirildi ki, ölkə ərazisində, Niderland ərazisində tətbiq olunmağa başlayan, yanvarın ortalarından tətbiq olunmağa başlayan sərtləşdirilmiş karantin qaydaları və komendant saatı martın 2-sinə qədər davam edəcək. İndi isə gəlin birlikdə son statistik rəqəmlərə nəzər salaq. Belə ki, son 24 saat ərzində Niderland ərazisində 2273 nəfər də COVID-19 testi aşkarlanıb. Əslində, rəsmlərin verdiyi məlumata görə bu rəqəm daha da çox ola bilərdi. Çünki dünən, bilirsiniz, xəbər də vermişdik, Avropada sərt qış keçir və dünən hava şərtləri ilə bağlı olaraq həm testlərin aparılmasında, həm də vaksinlərin, peyvəndlərin vurulmasında bir günlük fasilə yaranmışdı, problemlər olmuşdu. Və hazırda 530 xəstə Niderlandda reanimasiya şöbəsində öz müalicələrini davam etdirirlər. O ki, qaldı peyvəndlərin vurulmasına. Niderlandda 2021-ci ilin yanvarın 6-sından peyvəndlərin vurulmasına start verildi. İlk olaraq bu həm yaşlılarda, həm də risk qrupunda olan insanlarda insanlar cəlb edildi peyvəndlərin ilkin dozasının vurulmasına. Daha sonra isə mərhələli şəkildə Niderlanddakı sakinlərə peyvəndlər vurulacaq. Bugünə qədər Niderland ərazisində 500 mindən çox insana peyvəndlərin COVID-19 peyvəndinin ilkin dozası artıq vurulub. Gəlin, indi isə baxaq görək, Fransada vəziyyət necədir? Fransada koronavirusun Britaniya, Braziliya və Cənubi Afrika kimi yeni növləri ilə bağlı məhdudiyyətlər və qadağalar daha da sərtləşdirilib. Belə ki, COVID-19 virusuna yoluxan şəxs 36 saat ərzində yenidən bir test verməlidir. Yeni növ koronavirusun olub-olmaması aşkarlanmalıdır və daha sonra həmin şəxsin müalicəsi və karantin müddəti müəyyənləşdirilir. Bundan başqa, yeni növ yoluxma halları ilə bağlı məktəblərdə normal parçadan olan, qoruyuculuğu az olan maskaların istifadəsi qadağan edilib, qoruyuculuğu daha çox olan tibbi maskaların istifadəsi isə məcburidir Fransada. Parisin şimalındakı bir şəhərdə, kolleclərin birində isə yeni növ COVID-19 koronavirus aşkarlanıb, Cənubi Afrika variantı, ona görə də həmin kollecin fəaliyyəti müvəqqəti olaraq dayandırılıb. Xəstəxanalardakı vəziyyətə gəlincə isə hazırda ümumilikdə 28 mindən çox COVID-19 xəstəsi var Fransadakı xəstəxanalarda. Peyvəndlər isə bugünə qədər Fransada 2 milyondan çox sakinə COVID-19-un ilkin peyvəndinin ilkin dozası artıq vurulub. Bax belə, hələ ki məndə olan Avropadan son məlumatlar bunlar idi. Siz isə reala baxmağa davam edin, çünki ən son xəbərləri sizə çatdırmağa çalışırıq. Hələlik.